Bakıda bazarda satışa çıxarılan dana əti bastırmasında at DNT-si aşkarlanıb. Bölgə TV xəbər verir ki, bu barədə Baku WS-ə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyindən məlumat verilib. Bildirilib ki, ucuz kolbasa məhsullarının satışı ilə bağlı mediada yayılan məlumat əsasında Bakı şəhərində fəaliyyət göstərən Kəngərli firmasına məxsus bazarda monitorinq keçirilib. Ət məhsullarından nümunələr götürülərək mikrobioloji göstəriciləri və tərkibindəki ətin mənşəyinin yoxlanılması məqsədi ilə Qida Təhlükəsizliyi İnstitutunun müvafiq laboratoriyasına təqdim edilib. Sınaq nəticəsində dana əti bastırması məhsulunda at DNT-si aşkarlanıb. Bununla əlaqədar bazarda fəaliyyət göstərən fiziki şəxs Rzayev Azad Rzaoğluna məxsus anbar və satış obyektində plandan kənar yoxlanma keçirilib. Baxış zamanı texniki normativ hüquqi aktların tələblərinin pozulduğu məlum olub. Belə ki, obyektin qida təhlükəsizliyi qeydiyyatından keçmədən fəaliyyət göstərdiyi, qanunvericiliyin tələblərinə uyğun etiket məlumatları və müvafiq müşahidə edici sənədləri olmayan kolbasa, dana əti bastırması, çaxır, konyak və pendirlərin satışa çıxarıldığı, Nemirov əmtə nişanlı araq, konyak və çaxır məhsullarının İdxal sağlamlıq aktının olmadığı, həmçinin pendir və dana əti bastırması məhsullarının soyuducudan kənarda temperatur rejimi gözlənilmədən saxlanıldığı, dondurucu və soyuducuda mal qonşuluğu prinsipinin pozulduğu müəyyən edilib. Faktla bağlı obyekt rəhbərliyi barəsində inzibati protokol tərtib olunub. Satışa çıxarılan ət məhsulu, alkoqollu içki və pendirlərdən nümunələr götürülərək müayinələrə cəlb edilib. Fatimə Bəhram qızı, Bölgə TV.